Şəkidə polis yerli sakin, əvvəllər Rusiyada adam uğurluqları, eləcə də digər ağır cinayətlərə görə məhkum olunmuş. 1984-cü il təvəllüdlü Ruslan Hacı Səlimovu saxlayıb. Ondan ateşə tam yararlı Makarov markalı tapança, həmin silaha məxsus 5 ədəd patron və daraq götürülüb. Bundan başqa şəhər ərazisində silsilə uğurluqlar etməkdə şübhəli bilinən, əvvəllər də analoji cinayət əməlinə görə məhkum olunmuş qardaşlar, Əli və Məhəmməd İsaqovlar saxlanılıblar. Onların mağazadan 1200 manat pul, qəbirsanlıqdan 800 manat dəyərində dəmir məhəccərlər, avtomobillərdən pul kisəsi və akkumulyatorları oğurladıqları müəyyən edilib. Qənimətə satıb əldə etdikləri pulu öz aralarında böldükləri məlum olub. Faktlarla bağlı cinayət işi başlanılıb. Hər üç şəxs barəsində həbs qəti imkan tədbiri seçilib.